O məkan, o məskən ki, orada şansın var idi, imkanın var idi, iman gətirə bilərdin. Oradan çox uzaq düşmüsən, necən? Hərdən olur, deyirsən, məsələn, bu işi həll eləyə bilərsən, deyir ki, yox. Deyir, bəlkə bir yolu var. Deyir, vallahi zərrə qədəri yolu yoxdur. Üstünə gəlmə. Ayə də budur. Allah deyir, zərrə qədəri xeyri yoxdur. Yəni, zərrə qədəri bu söhbətin üstünə gəlmir. İman gətirmişik, burada mümkün deyil. Ənna ləhum ət-tənavuş min məkanin bəid. Uzaqlaşmışsınız o məkandan, bəid. Amma halbuki orada olduğunuz təqdirdə çox asan şəkildə şəraitiniz var idi ki, iman gətirə bilərdiniz. Yəni orada iman gətirmək üçün şərait çox münasib idi, asan idi. Burada yox, alınmır. Tənavuş ərəb dilindən tərcümədə bir şeyi çox asan şəkildə əldə eləməyə deyil. Allah Teala deyir ki, bunu asan əldə eləyə bilərsiniz. Axı dostum var idi, vaiz var idi, xətib var idi. Qulaq asdın ki, təkəbbürlüyün imkanı